Ana dili hər bir xalqın, millətin varlığıdır. Dil millətin həyat tərzi, mədəni irsidir. Bunu tarix sübut edir. Ölkəmiz tarix boyu yad dillərin təcavüzlərinə məruz qalsa da, ana dilimiz özünə məxsusluğunu qoruyub saxlayıb. Ana dili hər bir xalqın mənəviyyatının güzgüsü, dünyanın ümumi mədəniyyətinin tərkib hissəsi mənəvi diriliyidir. Dil elə bir ünsiyyətdir ki, başqa dillərdə yaranmış mədəniyyətləri də özündə birləşdirir. Dili qoruyub saxlamaq isə hər kəsin borcudur. Amma bəzən dilimizə olan müdaxilə nəticəsində onu itirir də deyə bilərik. Azərbaycan Milli Elmlər Akademiyasının Orfoqrafiya Komissiyası və Nəsim Adna Dilçilik İnstitutu tərəfindən hazırlanan Azərbaycan dilinin orfoqrafiya qaydalarının layihəsində bir sıra təkliflər irəli sürülüb ki, bu da cəmiyyətdə heç də bir mənalı qarşılamayıb, əməlli başlı qınaq obyektinə çevrilib. Hansısa bir dəyişiklik edilməsi bizim dilimizdə hər hansı bir mənfi təsir göstərmə bilər. Valla dillər heç bir təsiri yoxdur. İntihası normalara, yazı normaları. Yazı bilirsiniz elə olmalıdır ki, yazı mübahisə doğurmamalıdır. Yazıda məsələn orfoqrafiya qaydalarında əsas bir neçə cəhət var. Orfoqrafiya qaydaları məcburidir hamı üçün. Bu qaydalar necə yazılırsa, necə varsa onu hamı əməl eləməlidir. Yəni mən istəyirəm, eləyirəm, istəmirəm, eləmirəm yoxdur. Bu məcburidir. Təkliflər içərisində ən çox qınaq obyektinə çevrilən məsələ indiyə qədər G hərfi ilə yazılıb tələffüz olunan sözlərin K ilə yazılıb tələffüz olunmasıdır. Məsələn, əsgər deyil, əskər. İskəndər deyil, İskəndər kimi yazılıb tələffüz olunmasıdır. Ən çox müzakirələrə səbəb olan sözlərdən biri bu əsgər, İskəndər sözləridir. Bunlar məsələn əsgər deyilişi də belədir, yazılış amma niyə dəyişir? Bu belə bir mənalı şəkildə məsələn bu fikri məsələn mən özüm də fikirləşirəm ki, bilirsiniz, bu gərək bunu elmi əsaslandırasan. Deyirlər ki, bu mənbə dildə tutaq ki, ki olub, məsələn əsgər sözü, yəni əsgər ya Aleksandr, İskəndər və s. Bu ənənədir də bu. Mən belə hesab edirəm ki, ümumiyyətlə hər bütün sözlərin hamısını bir 5-6 sözü dəyişməklə yəni biz hər halda bir elə də tutaq ki, bir bəziləri var öz-özünə ona etiraz az doğurur. İndiyə qədər bu məsələ qabardılmamışdı. İndi bizim alimlər, dilçilər götürüb baxırlar, müəyyən mütəxəssislər var. Bu bilirsiniz, bu hökmən demək deyil ki, bu hökmən belə olmalıdır. Bunu biz indi vermişik müzakirə nədən ötürdük? İşkəncə, işkəncə eləcə də iskənə sözündə bu prinsip özünü doğruldur. Ancaq İskəndər sözündə, eləcə də əsgər sözündə bu özünü doğrulmur. Yəni bizim tələffüz qaydalarımıza görə əsgər, İskəndər formasındadır və bu artıq bizim orfoqrafiya qaydalarımızda sabitləşmiş bir formadır. Və orfoqrafiya qaydalarında tez-tez dəyişmək düzgün deyil və əsas etibarilə dildə sabitləşmiş, dildə formalaşmış qaydalar öz əksini tapmalıdır. Bax, bu, ona görə də mübahisə doğuran məsələlərdən biri budur. Amma bu təkliflər heç də bəzi ziyalılar tərəfindən yaxşı qarşılanmayıb. Onlar bunu dilimizin korlanması kimi də qiymətləndirirlər. Metafora sözü əvvəl metafor şəklində yazılmışdı və sonradan yenidən metafora şəklində yazılmışdı və bir də yenidən dəyişilər metafor formasında yazılmışdı. Artıq son prinsiplərin daha dəqiq, daha aydın olması üçün əvvəlki orfoqrafiya qaydalarında öz əksini tapan mənfi prinsiplərin aradan qaldırılması istiqamətində mühüm işlər aparılır. Diqqət doğuran başqa bir məqam isə alqı və satqı sözündə olan dəyişikliklərlə bağlıdır. Belə təklif olunur ki, söz alqı və satqı kimi yazılsın. Cingiltiri samitdən sonra gələn şəkilçi qoşulanda o cingiltiri şəkilçi olur. Məsələn, tutaq ki, seçki çıkardı, ki də kar olacaq. Ya məsələn, çalmaq, çalğı tutaq ki, yerdə, şəhərdə, kənd yerində çalğı süpürmək üçün də o işlənirdi, çalğı. Yəni, elə bir çalğı alətləri filan. Bu, o lüğətdə, əvvəlkilərdə Q ilə gedibdi, 75-də də kimi. Burada bu, bilirsiniz, bu makina, kompüter səhvi gedib o söz. Ümumiyyətlə, əslində bu sözlə düzəldiləcək olacaq çalğı. Məsələn, alğı satqı, alğı. Yəni çalğı, alğı və s. Bizim 2004-cü ildə nəşr olunan lüğətimizdə, eləcə 75-ci ildə nəşr olunan lüğətimizdə bu alğı safı şəklində getmişdi. Və sonradan isə 2013-cü ildə orfoqrafiya lüğətində bu alğı safı şəklində verilmişdi. Ancaq əslində çalğı, alğı tipli, yəni bu prinsip müəyyənləşdirilən zaman bir söz yox. Heç olmasa onun ətrafında birləşdirən bir 10-12 söz olmalıdır və bu əvvəlki orfoqrafiya lüğəsində də yenə 2004-cü ildə alğı satqı formasında gedir, eləcə də çalğı formasında gedir və bu sadəcə olaraq prinsipin əvvəlki formasına qayıtması istiqamətində olan bir işdir. Bir sözdə iki eyni samitdən birinin yazılması da bu təkliflər sırasındadır. Sözün məsələn bir sonunda iki s, stresdir, sonra bostdur,
ekspres vesaire bu sözler ki var, bunlarda iki tane axırda sı yazılır. Bu çox hicalılarda da var, bir hicalı. Bizde təklif, belə təklif yarandı ki, beyin fikrimizde, mesela mən şəxsən o fikirde oldum ki, bu iki sını burada stres sözünde iki sını ehtiyac yoxdur yazmak. Siyahıda olan dəyişiləcək sözlərin sayı artdıqca insanların agresivliyi de artır. Məncə necə vadisi elə də qalsın yani. Çünki köhnə nəsil belə öyrənim, onlar təzədən öyrənməlidir. Yazanda yenidən onlar da səhvli kimi olacaq. Məncə bunun ki ya da ki yazılmasın, böyle bir fərqi yoxdur. Məncə necə vasilə qalsın. Dədə babadan necədirsə elə də qalmağı məsləhətdir. Əskər yazılmıyor, yazılmayıb ki, əskər yazılıb da həmişə də. Yəni necə yəni uyğundur. Yəni dilimizdə əvvəldə necə onu istifadə eləmişiksə, elə də yəni istifadə eləyək də. Qeyd edək ki, Azərbaycan dilinin 69 maddədən ibarət orfoqrafiya qaydaları müzakirə edildikdən sonra təsdiq üçün Nazirlər Kabinetinə təqdim ediləcək. Ümid edirik ki, ziyalıların fikri və paytaxta keçirdiyimiz sorğunun nəticələri də bu qərarda öz rolunu oynayacaq. Axı, əskər sözünü necə əskər yaza bilərik? Hansı ki, G hərfi bu sözün mənasını biraz da əzimləşdirir. Bəyən başqa görüləcək iş mi yoxdur? Yürü Əliyeva, Elgün Ümmətov, Real Muğanlı Space.